Yaxşı cüblər bir ömür mənzil qararda billidir. Rizqi həm bir burdunan bir tal anarda billidir. Tən durub tağını götürməkkə yeni təyyar olar, bir ocaqni tən yasab, otnı qalarda billidir. Cəndi kiygəndə qadırdan bir kipişni tən sörəb, yaxşı cüblər yaxşı gün durdun davarda billidir. Yox ularda kəmbəğallik basımı ahasi köngül, tapqın itən ölgəcə dollar sanarda billidir. Atılar onda əbəd, düşməz əzizlik təxtidin, kədsi dünyadın biri yığlab mağarda billidir. Anılar andın qədirlik, yaxşı cüblər qəlbidə, yağ yesə təniyyət, yeni yağlıq damarda billidir. Ərdigən şeytan tüpəyli bivapalıq qılmasa, yeni da məhbubisi haman alarda billidir. Keçmisə məhbublar əsla sadaqət bağıdın, ərləri qaynab qazan aşlısalarda billidir. Yaxşı cüblərinin yürüyü məngülük bir rəştidə, hazılığa tən verib, toydun yanarda billidir. Besi daha əgib yürər, hər gün parağatının quşu, yaxşı cüblə barcı qış, barcı baharda billidir.